Məhsə müəllimi sağ olacaq. Amma səmimi söyləyin. Təbii ki, Təhər müəllim özü hüquqşünasdır. Biz bunu bilirik. Sizin tələbəniz olaraq, ümumiyyətlə, Təhər müəllimin də özünü yetişdiyi tələbələr bugün yenə də muğam müsabiqəsinin qalibləri olurlar. Yeni-yeni başlayanda çıxışlar ki, olurdu. Çünki Təhər müəllim öz tələbələrini efirdə görəndə qüsurları olanda zəng vurur. O nədə oxuyursan biraz qışqırma. Siz söyləyirdinizmi bu yerdə? Belə deyim də, hər zaman mən bütün yetirmələrimi izləyirəm. İmkanım olduğu üçün hər yerdə. Mən özüm üçün xoş, həm də istəyirəm görüm necə danışırlar, necə diyanırlar. Bilirsiniz, müəllimin peşəsi təhsil dərs deyib keçmək deyir ki, biz ifası yetişdiririk bütövlükdə. Onun səhnə mədəniyyəti, onun oturuşu, duruşu, insanlarla münasibəti, qeymi, baxışı, hər bir şey. Çünki bu ifası ilə belə yetişmir axı, ustalıq yetişdirməlidir. Ona görə də mən artıq bu günləri mən bunların fəxr edirəm, bunlar mənim sənət yoldaşlarımdır artıq. Artıq bunlar özləri, gəncləri yetişdirirlər. Təyyarın artıq iki müsabiqədir ki, təyyarın tələbələri qalibdirlər. Bəli, hamısı təyyarın tələbələridir. Elə bizim verişimizdə də qonaq olublar. Pərviz və Rəvanə xanım dəfələrlə verişimizdə qonaq. Bəli. Alma xanım, sonra çox uydular. Keçən də belə hamısı sizin tələbələri idi. Məhəbbət, oh, məhəbbətdə də səs var. Ən belə deyirsə, deyirəm, şah əsəriniz öz övladınız, oğlunuz olacaq. Bilirəm, axırda hazırlayırsınız. Məhsul mənim tələbəsidir, görün, baxın, devam et. Nana xanım, mən özümün bir deyimim var, həmişə deyirəm ki, tələbə müəllimdən bir addım qabağa getməsə, o yaxşı müəllim deyil. Nə gözəl. Təşəkkür edirik. Bizim sahəmizi belə olmalı. Təşəkkür edirik. Mən onların uğuruna özümkündən çox sevinirəm. Nə gözəl. O necə ki, bir bağman, bir bağı bezər, onun bəhrəsini görür. Mən də baxıram bunların əvvəlki vaxtları necə idi, sənəti gəlişləri. İndi necə oxuyurlar, indi necə davranırlar. Şəxsən çox sevinirəm. Çox sevindim. Bizi çox şadıq ki, və belə tələbələriniz var bugün üzərində edirsə. Təşəkkür edirik. Çox sağ olun.